Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Biz yenə də bugün sizi maraqlandıran aktual bir mövzu ilə sizin görüşünüzə gəlmişik. Mövzumuz ölüm hökmü bərpa olunmalıdır, yoxsa yox? Bu maraqlı mövzu hər zaman cəmiyyətimizi düşündürür. İnsanlar bəzən qatı cinayətlərin qarşılığında cinayətkarlara ölüm hökmünün verilməsini tələb eləyirlər və bu fikirlər cəmiyyəti iki yerə bölür. Bəzi insanlar daha çox humanist nöqteyi nəzərdən yanaşırlar, digər qruplar isə əksinə bu məsələyə çox radikal yanaşırlar. Bizim studiyamızın bugünkü qonaqlarımızla, dəyərli qonaqlarımızla biz bu məsələni müzakirə edəcəyik. Onları sizə təqdim eləyirəm. Tanınmış ictimai xadim, şərqşünas Mehriban xanım Sadıqova və ilahiyyatçı şərqşünas Asif bəy Əskərov. Cəmiyyətimizi maraqlandıran mövzulardan biri də ölüm hökmünün bərpa olunub-olunmaması məsələsidir. Bu məsələ xüsusilə də son dövrlərdə baş verən qatı, amansız cinayətlər fonunda xüsusilə aktuallaşmışdır. Elə bununla bağlı biz qonaqlarımızın da fikirlərini bilməyi istəyirik. Yəqin ki, o tamaşaçılara da maraqlı olacaq ki, dəyərli qonaqlarımız bu barədə nə düşünürlər. Beləliklə, verilişimizə başlayırıq. Kimdən başlayaq? Mehriban xanım, sizdən başlayaq. Xanımlar daha humanist olur. Sizin bu məsələyə münasibətiniz necədir, maraqlıdır? Təşəkkür edirəm Nəzakət xanım. Mən təşəkkür edirəm. Belə deyək də, ölüm faktı, yəni bir hər cəhətdən pislənməli faktı. Yəni ölüm istəyir nə olursa, hər hansı bir cinayət olursa, yəni ən qatı cinayət olursa belə, yenə də ölüm hökmünü mən əleyhinəyəm. Nə üçün əleyhinəyəm? Ona görə əleyhinəyəm ki, baş verən cinayətin biz kökünü araşdıraq. Heç bir insan dünyaya cinayətkar kimi, canı kimi gəlməyib. Onu bu işə sövq edən müəyyən səbəblər olur. Baxın, gəlin ölüm hökmünü o səbəblərə şamil edək. Fərdə yox, insanlara yox. Ölüm hökmünü o yaranan səbəblərə, o səbəblərin yaranma şəraitinə və insanı o etapa, o mərhələyə gətirən amillərə gətirək. Məsələn, götürək, deyirik ki, ölüm hökmü kimlərə şamil olunurdu yəni bundan öncə. Bir neçə dəfə həbs olmuş insanlara, belə deyək də, residivist deyilir arasında buna. Residivist olan, yəni bir neçə cinayət hadisəsi törətmiş insanlara daha çox cəlb olunurdu. Demək, insanlar üzərində həyata keçirilirdi. Və baxın, o insanlar hansı cinayətləri törədirdi? Onların birinci cinayəti yaranmışdı və onlar həbsxanalara salınmışdı. Həbsxanalarda, demək, həbsxanlar ümumiyyətlə nə üçündür? İnsanı islah etmək üçün. Gəlin belə deyək, bizim həbsxanalarda çıxan, o cəza çəkmə müəssisələrindən çıxan insanlar islah olunurmu? Əksəriyyəti yox. Bəli. Təkrar yenidən qayıdırlar. Bəli, bəli. Bax, o residivist sözünün özü təkrar qayıtma deməkdir. Bax, təkrar qayıdırsa, demək, onda bizim həbsxanalarda qoyulan şərait, qoyulan məqsəd insanların yenidən həbsxanalara qayıtması və sonda onlar üçün, yəni əvvəllər belə mövcud idi, indi yoxdur, ölüm hökmünün tətbiq olunması. Yəni insanlığın məhvi. Aha. Bu kökündən araşdırılmalı. Çox geniş mövzudur. Yəni bəli, çox biz qaydacı Mehriban xanım, sizin mövqeyiniz məlum oldu. Yəni mən belə başa düşdüm ki, hörmətli Mehriban xanımın fikirləri bundan ibarətdir ki, cəmiyyət heç kəs cinayətkar doğulmur. Hər bir canini, cinayətkarı hansısa bir bu əmələ sövq edən mühit olur. Bəli. Və buna görə də o mühitin yetişdirdiyi bir növ belə deyək ki, insandır və onu ölüm hökmü çıxarıb həyatdan məhrum eləmək doğru deyil. Siz bəli, belə düşünürsünüz. Bəli, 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 mən belə düşünürəm. Və o insanı məhrum etməklə biz nəyin qarşısını ala bilirik? Heç nəyə. Sadəcə fərdi məhv edirik. Amma baxaq, cəzanın yəni ağırlaşdırılması bəli, cinayətə, cəraitin azalmasına heç səbəb olmur. Hətta o cinayət yəni azalmır ki, həmin o residivistlə törədilən cinayətlərin sayı günü-gündən artmaqdadır. Aha, daha da artmaqdadır. Bəli. Biz qonağımıza da müraciət eləyək. Mən həm İslami nöqteyi nəzərdən, dini nöqteyi nəzərdən, yəni şərqşünas olduğuma görə və İslam biliklərini fundamental öyrəndiyimə görə bu nöqteyi nəzərdən bəli, buna münasibət göstərmək istəyirəm. İlk dəfə ölüm hökmü haqqında yazılı məlumatlar qədim Hammurapi qanunlarında var. Mehriban xanımın dedikləri ilə mən razıyam ki, bizim həbsxanalarımız islah etmə qabiliyyətində deyil. Bəziləri ölüm hökmünün çıxarılmasını, xüsusən qərb dövlətləri, qərb yönümlü siyasətçilər insan hüquqlarının tapdalanması kimi qiymətləndirirlər. Əgər biz İslamın hüquq baxışına biz baxsaq, məsələn, İslam hüququnda belə bir müddəa var. Deyilir ki, əgər valideyn
Yəni ata-anadan söhbət gedir. Əgər valideyn övladını ədəbləndirmək və tərbiyələndirmək nöqtəyi nəzərdən döysə və bu döymə nəticəsində onun bədəninin hansısa övladının bədənində hansısa bir yerdə bir çürüntü, bir hematoma əmələ gəlsə, bu zaman valideyn şəriət məhkəməsi qarşısında məsuliyyət daşıyır. Gör nə qədər İslamın humanizm prinsipləri var. Bir valideynin hətta doğma övladını ədəbləndirmək nöqtəyi nəzərdən hətta döyməsinə İslam hüququ icazə vermir. O ki, qaldı ki, ölüm hökmü. Amma İslamda ölüm hökmü var, amma bəli Qurani Kərimdə bax da ayə var və katabnu alayhim fiha anna nafsə bin nafs gözə göz, buruna burun. Amma başqa ayədə isə buyurur ki, bağışlanmaqda həyat var. Əgər bir ayədə biz bir şey nəzərə almalıyıq ki, İslam dini nöqtəyi nəzərdən ölüm hökmü, bu hökm, bu qanun hansı coğrafi mühitdə verilib? İnsanların demoqrafik şəraiti necə olub? İndi müasir dövrünə bax. Müasir dövrdə bəziləri deyir ki, biz ölüm hökmünü müəbbəd həbs cəzası ilə əvəz edək. Biz bunun sosial və iqtisadi tərəflərinə baxaq, Mehriban xanımın sözünə qüvvət olaraq. Haman 25 il ya ömürlük həbs cəzasına məhkum olan insanlar orada islah olurmu? Və yaxud dövlətin bu ömürlük həbs cəzasında ona ödədiyi, onun məxaricləri, yeməyi, malicəsi və bu kimi şeyləri biz hesablayaq. Başqa nöqtəyi nəzərdən, müəbbəd həbs cəzasına məruz qalan insanlar həbsxanada öz məhbəs həyatını çəkir, ailəsi, uşaqları sürünür ömür illərlə onun arxasında. Burada ailə də əziyyət çəkir. Bir də bir şeyi biz nəzərə almalıyıq ki, ölüm, əbədi həbs cəzası və yaxud ölüm hökmü o adamlara şamil edilir ki, onlar xüsusi risk qrupuna aid olan adamlardır. Məsələn, yol hərəkəti qəzasında təsadüfən tutalım bir nəfər vurulub, öldürülüb. Bu zaman ölüm hökmü şamil olunmur. Və yaxud təsadüfən odlu silahdan, məsələn, düzgün davranmama qaydalarından bir nəfər bu o adamlara aiddir ki, bunlar bəşəri cinayətlər həyata keçirir. Cəmiyyət üçün çox təhlükəli adamlardır və bunların islah olunma ümidi çox azdır. Bu zaman İslam və onun hüququ ölüm hökmünə üstünlük verir. Biz bu məsələyə yenə də qayıdacağıq. Avropanın özündə də, yəni qərbin özündə də bu məsələyə, ümumiyyətlə dünyada ikili yanaşma var. Məsələn, demokratik ölkələrdən hesab olunan Amerikada ölüm hökmü var. Müəyyən cinayətlərə görə, ki, qatı cinayətlərdə, xüsusilə də şəxsiyyət əleyhinə olan cinayətlərə görə ölüm hökmü tətbiq olunur müxtəlif vasitələrlə. Amma məhkəmələrin də səhvi məsələsi var ki, məsələn, hakim də insandır, o da səhv eləyə bilər. Məhkəmə də səhv bir qərar çıxarda bilər. Müəyyən səbəblərdən qərəzlik mordu ola bilər. Və yaxud da ki, məsələn, Amerika tarixində məşhur bir filmdə çəkiblər ki, qara dərili bir oğlanın bəli. Amma sizin sözünüzdə bir əlavə və yaxud da məhkəmə səhvi də ola bilər. İnsanın itirilmiş həyatını qaytarmaq olmur. Yəni, İslam hüququ ilə müasir Avropa hüququ arasında fərq var. Təbii. İslam hüququnda ölüm hökmünə məhkum olunmuş və ölüm hökmünü isbat olunan şəxsin sənədləri 5 dəfə məhkəməyə qayıdır. Hətta 3-cü dəfədə, 4-cü dəfədə onun bu cinayəti etməsi tam şəkildə sübuta yetirilsə belə, hüquq prinsiplərinə görə 5 dəfə qayıtmalıdır o məhkəməyə. Sizin dediyiniz o ehtimallar, hakim səhvi, qərəzlilik və bu kimi şeylər, burada insan həyatından söhbət gəlmir. Bu kimi şeylər nəzərə alınsın. Bəli, doğrudur, tamamilə doğrudur. Məsələn, Amerikanın özündə də elə dediyimiz kimi var, Çində var, İranda var, indi İran İslam Respublikasıdır ona görə, amma demokratik ölkələrin özündə də bu qüvvədədir. Sizcə bu, yəni ölüm hökmünün mövcudluğu, cinayət məcələsində bir maddə kimi saxlanılması, cinayətlərin qarşısının alınmasında rol oynayırmı? Bayaq bu suala müəyyən qədər cavab verdiniz. Bəs rol oynamırsa, niyə demokratik, bəzi demokratik ölkələr, ümumiyyətlə bəzi inkişaf eləmiş ölkələr bunu qüvvədə saxlayıblar? Öz. Sizcə bu nə məqsəd daşıyır? Demək, bəzi demokratik, dediyimiz kimi, bəzi demokratik ölkələr bunu insanları qorxu altında saxlamaq üçün qüvvədə saxlamaq. Daha çox psixoloji nöqtəyi nəzərdən eləmək. Yenə də bayaq qeyd elədiyimiz kimi, yenə də qeyd edirəm ki, insanlar, yəni ölüm hökmündən sadəcə onun əhatəsi, yəni gəlin biz insana böyük dəyər veririksə və demək ki, bizim Asif bəy də qeyd elədiyi kimi, hətta İslam da insanı böyük dəyərləndirir.
Allahın bəli. Yaratdığı ən böyük varlıqdır da insan. Bəli. Və Allah öz yaratdığına böyük dəyər verirsə, insanlıq da ona dəyər verməyə, hətta ilahi nöqtəyi nəzərdən də borcludur. Yəni, biz bayaq qeyd elədiyimiz kimi, balaca bir uşağın hər hansı bir hərəkətində mənfilik görürsə, onu yavaş-yavaş, onu özünə məxsus olan üsulda onu çalışırıq ki, ondan uzaqlaşdıraq mənfi xarakteri. Bəs biz o cəmiyyətin ölüm hökmünə qədər gətirib çıxartdığı insanları islah etmək üçün onlara qarşı nələr edirik? Hamımız məndən ötdü deyib kənarda qalırıq. Niyə? O aqibətin sabah hər birimizdən kənarda qalmaması kimi məlum deyil ki, kim deyə bilər ki, bugün, elə bugünün özündə, yəni dediyimiz o demokratik Avropa ölkələrində bizə qarşı şər böhtan xarakterli demək, hərəkətlər irəli sürüb ölüm hökmü bizim üçün çıxarılmayacaq? Kim deyə bilər ki, həmin o ölkələrdə üzə durma proseduraları filan-filan şeylər olmayacaq? Yəni, insanlığa biganə yanaşma, yəni təbiətin yaratdığı, ilahiyyatın yaratdığı ən böyük varlığa dırnaq arası baxmaq bir mənalı mümkün. Yəni, Allahın yaratdığı, verdiyi canı ancaq Allah almalıdır, elə Əli. Deyilmi? Yəni, onun bir insan tərəfindən, dövlət tərəfindən, məhkəmə tərəfindən alınması. Mən də Mervan xanımın sözləri ilə razıyam ki, düşünürəm ki, o bəzi dövlətlərdəki ölüm hökmü var, bunlar daha çox siyasi motivdən istifadə etmək üçün. Siyasi hakimiyyəti daha çox möhkəmləndirmək üçün, iqtidarı möhkəmləndirmək üçün bu kimi vasitələrdən istifadə edir. Məsələn, qonşu ölkələrdə də görürsünüz, dövlət çevrilişində cəhd olur, bu zaman ölüm hökmü gündəmə gəlir. Nə üçün ondan da daha fərdi cinayətlər olur? Bu zaman sosial şəbəkələrdə, mətbuat informasiya vasitələrində bu qədər fərdi bir cinayət bu qədər işıqlandırılmır və ölüm hökmünü gündəmə gətirmirlər. İran İslam Respublikasını götürək, deyirik ki, müasir dövlətdir və İslam dövlətidir. Gəlin, İslamın ali dəyər verdiyi bir ölkədə ölüm hökmü birinci olmamalıdır. Çünki əgər İslam dəyərlərindən söhbət gedirsə, bugün İran İslam tarixi, ümumiyyətlə İslam tarixi, İslam dövləti olan bugünkü İranda hər hansı bir təriqətə görə mi, hər hansı bir dini təbliğata görə mi, məsələn, Vəhay dininə görə son vaxtlarda bir xanımın edam olunması, çox özdə bir yabırçı şəkildə bu, yəni bu İslam qanununda, mən yəni özüm də şəkçünasam, mən İslam qanununda çox qəşən də bilirəm, Quranda oxumuşam, təhlilini, ümumiyyətlə İran tarixçilərinin, İran İslam tarixində çox gözəl oxumuşam. Bugün İran İslam tarixi, ümumiyyətlə İslam tarixi İranlıların, yəni Fars sövüncülərinin gördüyü deyil. Bəli, bəli. O onların görmək istədiyi deyil. O başqa bir şeydir. İslam tarixi başqa bir şeydir. Bax, yenə də deyirəm. Hər hansı bir dini sektora görə qadınların edam olunması. Məsələn, Bəhai dininə görə bu yaxınlarda bir xanımın edam olunması. Çox üzr istəyirəm ifadəmə görə. Hətta onlar belə bir şey edirlər ki, bu xanım zorlanmalıdır güya. Bəli, bəli. Yəni, bakir edirsə, olmaz onu. Bəli, bəli. Bunu nəyə əsaslanıb deyilir? Bu, İslamın bir vəhşi din kimi, üzr istəyirəm, təqdimatı kimi olur. Hətta benzinin qiyməti artdı, ona görə də üzr istəyirəm, və insanları edam elədilər. Yəni, bahalığa görə bu insanlar axı öz varlı insanlar olsaydı, onlar üçün yəqin ki, qiymətlərin elə də fərqi olmazdı. Onlar daha çox kasıb təbəqədən olan insanlar etiraz elədi. Bəli, bəli, onları edam elədilər. Bu nə qədər doğrudur? Onlar sıraya düzüldülər, o cinayətkarlar. Peyğəmbər böyük bir humanizm göstərdi, dedi, sizin hamınızı Allah yolunda azad etdi. Hərçənd ki, Peyğəmbər qisas ala bilərdi. Bir şey də əlavə etmək istəyirəm ki, bu mənim şəxsi fikrimdir. Mən düşünürəm ki, ölüm hökmünün İslama heç bir aidiyyatı yoxdur. Təbii, onlar düşünürdülər ki, Peyğəmbər şəhəri fəth etdikdən sonra qisas alacaq. Onlar sıraya düzüldülər, o cinayətkarlar. Peyğəmbər böyük bir humanizm göstərdi, dedi, sizin hamınızı Allah yolunda azad etdi. Hərçənd ki, Peyğəmbər qisas ala bilər. Bir şey də əlavə etmək istəyirəm ki, bu mənim şəxsi fikrimdir. Mən düşünürəm ki, ölüm hökmünün İslama heç bir aidiyyatı yoxdur. Təbii, bayaq da gələdiniz kimi, yəni Hammurapi dövründən gəlmə qanunlar. Bizim bir neçə məsələlərimiz vardır ki, məsələn, hicab məsələsi ki, bu mövzuya aid deyir. Məsələn, bu qisas məsələsi, ölüm hökmü. Mən düşünürəm ki, İslama qədərki sivilizasiyanın, İslama qədərki bir mədəniyyətin bu fundamental təsiridir.
gəlib bu İslam'a da daxil olub. Bəli, yəni bəli. Bunu İslamla əlaqələndirmək olmaz. Ki İslamdan başlamır. Bəli. Məsələn, qədimdə hətta deyirlər ki, belə bir qaydalar vardı. İnsanın günahkar olub olmadığını sübut etmək üçün bunu, suya atırdılar. İnsan suya batardısa, öz aramızda, o deməkdir ki, indi öz aramızdır. Biz indiki dövrdə məsələn 100 il bundan qabaqki Bakı ilə indiki Bakını biz mübarizə edirik. Təbii ki, dövr dəyişir. 100 il bundan qabaqki vəhşiliklə indiki vəhşilikləri biz 100 il bundan qabaq insanlar asudə heç küçədə azadda bir şəhərdə gəzə bilməzmişlər. Bir ticarət karvanını gündə neçə dəfə soyarmışlar. Ona görə biz 7-ci əsrin məfkurəsi ilə buna münasibət göstərməliyik ki, bu 7-ci əsrdə bəlkə də zəruri bir qaydalardan birisi olub ki, cəmiyyəti idarə etmək üçün, cəmiyyətdə fəsadın qarşısını almaq üçün. Aha, indi məsələ. Müasir vaxt dövrdə deyirsiniz ki, 7-ci əsrdə. Müasir dövrün insanları 21-ci əsrdə sivilizasiya inkişaf eləyib, humanizm dəyərləri bütün dünyaya yayılır, yəni bunun çox xüsusi təşkilatlar fəaliyyət göstərirlər. Belə bir şəraitdə insanlar qatı cinayətlərə ölüm hökmü tələb eləyirlər bir qayda olaraq. Məsələn, biz sosial şəbəkələrdə görürük ki, cinayətlər olur ki, uşaqlara qarşı xüsusilə də zorakılıq cinayətləri, qadınlara qarşı və s. Yəni, bu cəmiyyətin zəif təbəqəsinə, zərif təbəqəsinə qarşı olan cinayətlərə xüsusilə də ölüm hökmü tələb eləyir. Cəmiyyət özü bunu tələb eləyir. Yəni, bax, bu nədən irəli gəlir? Cəmiyyətin mi düşüncəsi dəyişibdir? Yoxsa cinayətlər mi getdikcə daha da, bilirsiniz necə, aşkara çıxır? Əvvəllər gizli qalırdı, hı, amma indi sosial şəbəkələr, belə deyək, imkanlar genişdir ki, bu, bunun yəni, yayılması da. Bax, bu baxımdan necə deyək? Soxan belə, insanların sevgisi azalır. Bu sevgi azaldıqca, yəni, müqəddəslik azalır insanların içində olan bir şeylər. Yəni, dəyərlər artıq aşınır. Dəyərlər artıq aşınır. Bəli, dəyərlər aşağı düşməyə başlayır. Baxın, insan, yəni sevgi məfhum altında bilirik, yəni hər şey olan sevgi, böyük məfhum altında sevginin, insanlığa olan sevginin söhbət gedir. Baxın, o sosial şəbəkələrdə, yenə də deyirəm, qadınlara qarşı zorakılığın, uşaqlara qarşı zorakılığın mən də əleyhinəyəm. Amma bu səbəblər necə oldu o zorakılığa gəldik? Bu necə oldu? Bu bəlkə psixik xəstədir, bəlkə onun müalicəyə ehtiyacı var. Axı, bu birdən bir olmur. Əvvəllər də belə hadisələr olur da, çox belə hadisələr olur. Bəli, bəli. Sadəcə onlar ictimaiyyətə çatdırılır. Doğrudur. Amma elə şeylər var ki, məsələn, mən bugün sosial şəbəkələrdə elə hadisələrin kimisə bu öldürməsi, o vəhşicəsinə mən əleyhinəyəm. Yəni, onları, yəni bugünkü gəncliyə biz nə öyrədirik? Gənclik, bax, fikir verir. Çox maraqlı bir şey, nəyə fikir verir? Mən bu çox son vaxtlarda. Baxın, həmin hadisələrlə bağlı kimisə yazısında olanda insanların ona baxır sayı da çox olur, insanların ona münasibəti də, yəni müsbət və mənfidən asılı olmayaraq çox olur. Amma bax, gəlin, biz nəyə təbliğ edirik? O mənfiliyimi, o mənfiliyi təbliğ edirik bizim gənclərə nə öyrədir ki? Nə veririk ki biz gəncliyimizə? Biz sabah gəncliyimizdən nə yuma bilərik ki? Biz onlara oturub, yəni, hər hansı bir layihə çərçivəsində mi? Yenə də deyirəm, söhbət mən özümü kənara çəkmirəm. Yəni, mən də bu prosesdə olmayıb, bir vətəndaş kimi. Digərləri də olmalıdır. Biz gənclərlə bu baxımdan iş aparmalıyıq. Bu amillərə gətirən səbəblərin kökünü kəsməyə çalışmalıyıq. Bax, çoxdur bu amillərə yaranan səbəblər, məsələn, qadın zorakılığına, qızların zorakılığına qarşı. Bu daha çox hansı ərazilərdə baş verir? Daha çox hansı ərazilərdə baş verir? İctimai, demək, sivilizasiyadan kənar qalan bir yerlərdə baş verir. Yəni, cəhalətin çox yayı olduğu, bəli. Harada baş verir ki, o qızların hüququ olmadığı bir yerlərdə baş verir. Daha çox əyalətlərdə biz bunun şahidi oluruq. Və valideynlər, hələ də baxmayaraq ki, biz 21-ci əsrdəyik, bugün də bəzi valideynlərin qızlarına kölə kimi baxmaq xarakteri var. O, demək, həddi buluq yaşına çatmamış qızların ərə verilməsi. Yəni, bu proseslər hamısı bu ictimai fəsadlara gətirən amillərdir. Hamısının sosial bir səbəbləri var, kökləri var. Sosial səbəblər bunları gətirib çıxarır. Və bəzən də sonra yenə də bütün o məsələlərin hamının kökündə sosial məsələlər durur. Aha, sosial, yəni, doğrudur. Bütün biz bunlara qarşı mübarizə aparmalıyıq. Kökündən kəsməyə doğru mübarizə aparmalıyıq. Bugün biz bir fərdi məhv eləyə bilərik, amma sosial məsələ kökündə olduğu kimi qalmaqdadır. Bəli, məsələn, elə terror ən ağır bir cinayətdir də. Amma onun da, hətta terrorçunun da o yola gedən, yəni necə oldu ki, bir insan, normal heç kim, anadan terrorçu da olmur. Bəli,
Bəli, bu insan demək haqsızlığa bu insanın ən son bəzən də etirazları olur ki, onun dövləti tutalım işğal olunubdur, hansısa bir formada zorakılığa məruz qalıb, ailəsi öldürülüb və s. və bu insan silaha əl atıb özünü də öldürməyi, başqalarını da həyatdan məhrum etməyi. Bəli. O insan psixoloji. Bəli, bəli. Mütləq onun hansısa bir kökü vardır. Razı olun, Mərhəmət xanımın sözü ilə insanlarda sevgi, eşq azalıb. İnsanlar virtuallaşıb. 1-ci əsrdə tökülən, 1-ci, 2-ci dünya müharibəsi bəs edir. O, 19 əsri kölgədə qoyur. Bəs deyirdilər, sivilizasiya dövrüdür. Bəs deyirdilər, elmi, texniki nailiyyət və intibah dövrüdür. Demək, təkcə elmi, texniki inkişaf və intibahla bitmir. Biz duyğulara da, mənəvi dəyərlərə də çox önəm verməliyik. Və insanları, gənclərimizi bu əhval-ı ruhiyyədə tərbiyələndirməliyik. Doğrudur. Məsələn, bizim gənclərimiz, adi bir elementar bir söz deyim, o günləri metroda gedirəm, gecə idi, səhərdirsə saat 11, metroda Mirzə Fətəli Axundovun çeşitmiş əsərləri mənim əlimdə idi, varaqlayırdım, gördüm bir gənc mənə yaxınlaşdı, salam dayı, olar sizin şəklinizi çəkin, dedim, buyurun. Maraqlandım, ne üçün mənim şəklimi çəkdin? Dedi, valla, mən neçə ildir bu metrodan gedib gəlirəm, birinci dəfədir ki, metroda kitab oxuyun, görürəm. Bizim gənclərimiz, baxın, indi sosial şəbəkələrdən, internetdən, Instagramdan, Facebookdan nədən ötürü istifadə edir? Yalnız əylənməkdən ötürü, yalnız rabitə üçün. Amma orada elm də var, bilik də var, mədəniyyət də var. Mənəvi təkmilləşmək üçün, bəli. Belə deyək, mənəvi dəyərlər daha çox. Zənginləşdirməsi üçün bəli. Hansısa bir, necə deyək, biz onu müşahidə edəmək. Mənim şəxsi fikrim budur ki, müasir dövrdə bu qol kəsməkdir, əl kəsməkdir, adam edam etdirməkdir, qadınların daşqalağıdır, bir təkamüldür. Sadədən mürəkkəbə, ibtidadan aliyə doğru biz bir həyat mexanizmində yaşayırıq. Ona görə mən buna, bəli, tərsinə getməməlidir. Biz inkişaf etməliyik. İslam da inkişaf tərəfdarıdır. Bizim Peyğəmbərimizin də bu haqda çoxlu hədisləri var ki, ona görə mən düşünürəm ki, ölüm hökmü, yəni baxmayaraq ki, mən ilahiyyatçıyam və baxmayaraq ki, bu sahədə araşdırmalarımız adım çoxdur, mənim şəxsi mülahizəm budur ki, bu kimi məsələlər öz əhəmiyyətini itirmiş vaxtikə, məsələn, neçə yüz il bundan qabaq vaxtikə əhəmiyyəti olan məsələlər olub, bəlkə də labud olan məsələlər olub. Amma indiki dövrdə düşünürəm ki, əhəmiyyətini itirən məsələlər. İnsanlar var ki, onlar indi bizdə elə bir, yəni, rastımıza çıxmayıb da, nə indi, nə sovet dövründə hər halda. Amma qərbdə, məsələn, daha çox bu ictimailəşib ki, yüzlərlə, manyaqdır da, belə deyək, bu insan manyaqdır. Adam. Yüzlərlə insanı öldürüb, vəhşicəsinə, xüsusi metodlarla və bu insanın düzəlməyi, belə deyək, də, yəni islah olunması mümkün deyil. Qanun qəbul olunsa da, qarşı, onlar individual qəbul olunmalıdır. Xüsusi qrup insanlar ki, var ki, onlar islaha tabi olmur, onlar manyaq. Bəşəri cinayətlər həyata keçirir, cəmiyyət üçün çox təhlükəlidir. O cür insanlara bunları tətbiq etmək olar. Yəni, onlar da bir cəmiyyətdə, bir ölkədə bir təsadüf oluna bilən hadisə. Yəni, əslində ölüm hökmü müstəsna cəza sayılır. Müstəsna cəza. Çünki yəni, o cinayətlərə görə ki, bəli, o həqiqətən də, məsələn, Sovet dövründə bu nə idi? Dövlət əmlakını mənimsəmə də buna sayılırdı. Küllü miqdarda buna görə güllələnmə cəzası deyirlər. Bəli, hansısa bir məmurun, demək, xarakterlərini bizə çıxarmaq üçün, onun mənfiliklərini göstərirlərsə, onun üçün də ölüm hökmü çıxarırdılar. Bəli. Bu gün bizim həbsxanalarda, konkret olaraq Bakıda həbsxanalarda elə yatan insanlar tanıyıram ki, onlar hansısa məmurların qurbanı olur. Məhkəmələr müstəqillik, gəlin açıq danışaq ki, məhkəmələr müstəqil olmadığı təqdirdə bir ölkədəki məhkəmələr müstəqil qərar vermirlər, sifarişdə qərarlar qəbul edirlər, hakimlər rüşvətlə qərar qəbul edirlər. Orada belə bir hökmün qüvvəyə minməsi, belə deyək ki, çox təhlükəlidir. Çünki günahsız insanın yerinə, siz demiş, günahkarın yerinə günahsız məsum bir insanı da. Yenə də orada, yenə də vicdana gəlib çıxırıq. Elə o məhkəmənin, o qəbulundan qərarların yenə də vicdani məsələlərə gəlir. Məşhur bir aforizm var, vicdan ən yumşaq yastıqdır. Yəni, ancaq yenə mənəvi dəyərlərə, vicdana gəlib çıxırıq da biz. Bəli, mənəvi dəyərlər, bəli, razıyam sizinlə. Vicdan deyəndə bilirsiniz, indi. Vicdan məfhumundan bugün vicdansızlar elə qəşəng danışırlar ki, elə baxırsın ki, mən onun haqqında səhv danışdım, o vicdanlıymış. Bəli, kimdə nə yoxdursa, ondan çox danışır. Gəlin belə deyək, vicdan sözünün, ümumiyyətlə, sözdə yox, vicdanın nə olduğunu dərk edən bugün nə qədər insan var. Bəli, doğrudur, tamam. Nə qədər insan var. Bax, biz bunlara qarşı mübarizə aparmalıyıq. Biz özümüzü əgər
ziyalı hesab ediriksə, biz cəmiyyətdəki bu nöqsanlara qarşı mübarizə aparmalıyıq ki, gənclik gələcək nəsli yetişdirə bilək. Bəli. Biz nə gözləyirik ki, gələcək nəsildə? Bax, bayaq demək, müəllim də qeyd elədi, sosial şəbəkələrdən istifadə və bu istifadədə daha tərəqqi, yəni sosial şəbəkələr bugün gərəklidir ona görə ki, tərəqqi metodlardan orada istifadə etmək olar. Yəni, məsələn, biz hər hansı bir institutda imtihan vermək üçün, yəni universitetdə bir demək, bir fəndən imtihan vermək üçün mən şəxsən öz payıma deyirəm ki, elə imtihan vardı ki, mən 200 kitab oxuyurdum. Amma bugün tələbəyə sadəcə elektron resurslara baxıb onlar haqqında tam məlumat əldə etmək üçün 2 gün vaxt lazımdır. Amma bir imtihana hazırlaşmaq üçün mən 3 gün, 4 gün, 5 gün gecə və gündüz sərf edirdim. Amma bu elektron resurslardan biz nəyə görə bugün istifadə eləmirik? Baxın, mənəviyyatın alçaldığı, mənəviyyatın ölməsi prosesi gedir bizdə. Bəli. Və burada ən böyük problemimiz bax budur. Məqsəd yönlüdür. Bu məqsəd yönlüdür. Bəli, təsadüf deyil. Yəni bu qədər hallar baş verirsə, təsadüf bir ola bilər, təsadüf iki ola bilər. Bu təşəkkül təşkil olunmuş formada, xüsusi planlı surətdə açıq deyək, açıq danışan həyata keçirilir. Bəli, doğrudur. Victor Hugo'nun bir gözəl sözü var, deyir ki, vicdan insanın içərisindəki tanrıdır, daxilindəki. Yəni, insanın ya imanı olmalıdır, elə deyilmi? Yəni, ya başının üstündə Allahı görüb, Allah qorxusundan və yaxud da Allahı sevdiyi üçün, Allahın buyruqlarına əməl eləmək məqsədi ilə insan düz yolda olmalıdır. Yaxud da insan ola bilər ki, indi açıq deyək, ateistdir, amma onun içərisində bir vicdan hissi də var. Bu insan buna görə doğru yoldadır. Bir də var ki, heç biri yoxdur. Bəli. Sevgi, qorxu hissindən ödülür. Müqəddəs kitablar elə sevginin aşılır əslində, zorakılığı yox. İndi bizə bugün elə göstərirlər, güya zorakılıq dinidir, İslam və s. Xeyr. Orada deyilir ki, öldürmə. Bir insanı öldürən bütün bəşəriyyəti öldürmüş kimidir, zərər vermə. Bax, bu cür Bibliyada da, Quranda da, İncildə, bütün kitablarda, Tövratda bu var. Necə olmalıdır? Deyir, nə inciməlidir, nə də incitməlidir. Onu incitsələr, belə o inciməməlidir. Bax, bu əsl sevgi budur. Bəli, Mevlana da çox gözəl bu barədə, bəli, sevgiyə dair. Yəni, sevgi, Mehriban xanım demiş, yəni, həm də insanın Tanrıya, ətrafa, insanlara, hər bir şeyə mərhəmətlə yanaşması. O söz, Dostoyevski məşhur sözü ki, dünyanın gözəlliyi xilas edəcək. O, mən belə başa düşəm, o xarici gözəllik yox. Mərhəməti, gözəllik, o sevgi, duyğu, bəli, çox doğrudur. Və o cinayətlərin mən də ona razıyam ki, yəni, cinayətin ağırlığı, cəzanın ağırlığı cinayətin azalmasına dəlalət eləməz, gətirib çıxarmır. Yəni, maraqlı bir məsələn, faktı xatırlayaq ki, deyir, İngiltərədə orta əsrlərdə cibgirlik üstündə edam eləyirdilər meydanda ki, başqalarına görk olsun, ibrət dərsi olsun və həmin vaxtı insanlar meydana yığılıb, deyir, ona baxanda digər cibgirlər bu kütlənin başının qarışmasına istifadə edib, onların ciblərindən pul kisələrini uğruyurdular. Demək ki, bu artıq cinayətin yəni ağır cəzayla ağırlığı məsələsi heç də mütənasib deyil, bəli, müqayisə olunmaz. Amma əlbəttə ki, o belə faktlar da var. Məsələn, Dünya İnsan Haqları Təşkilatları var, müəyyən təşkilatlar, Amnesty International var, Human Rights Watch və s. Bu təşkilatlar da daima bu pisliyirlər ölüm hökmünü. Məsələn, bu mən şərq ölkələrində çox olmuşam. Dünyanın bir 30 şərq ölkəsində olmuşam mən. Öz gözlərimdə ölüm hökmünün şahidini olmuşam, icrasının şahidi mən olmuşam. Terror təşkilatları da bunu sui-istifadə edib, məsələn, işit edir, edamlar. Edam ediblər. Amma bunun da səhnəsini mən öz gözlərimdə... Onu müşahidə eləmək necə bir hissdir? Çox dəhşətli bir hissdir. Necə baxır? Bax, maraqla baxırlar. Hətta uşaqlar da ona baxırlar. O edamı canlı mən görmüşəm. Canlı edamı mən öz gözlərim. İşlə var, darağımızda asıl. Baxın, sonra da bu insanlar üçün adiləşir də o kütlə gəlib, bunu adi şey. İndi insanlar müxtəlif səviyyədə buna yanaşırlar. Baxırsan, telefona çəkirlər, gülürlər, bəziləri təsir keçirir, insanın reaksiyaları müxtəlif. Bugün yol hansı bir yolda gedərkən qəza baş verir. Baxırsan ki, o qəzaya gedib onu kömək eləməyə əvəzdən, telefonu götürürlər, onu çəkirlər. Sosiallaşdırırlar. İnsanlar elə bilir ki, robotlaşıblar, qəddarlaşıblar. Məsələn, bunu da görmüşəm ki, edam zamanı. Görmüşəm ki, gəlirlər dar ağacından, onun yaxını, onun sahibi, anası olub, ya atası olub, ya qardaş olub, dar ağacından ona həyat verib, xilas edib. Bunu da səhnəsindən, öz gözlərimdə şahid olmuşam. Yəni, var bu cür şeylər. Amma bundan, bəli, sui-istifadə halları da olar. Məsələn,
bayaq onu demək istəyirdim ki, dünyada insan hüquqları təşkilatları deyirlər ki, məsələn, Çində daha çox uyğurlara qarşı və digər xalqlara qarşı da belə aparılırsa, bəli, burada orqanların, dünya orqan mafiyasının da sui-istifadə məsələləri var ki, qəsdən ölüm hökmü çıxararaq bu insanın sağlam orqanlarını satsınlar və ondan pul götürsünlər. Demək, bu beynəlxalq bir mafiya, bir maraq var. Bu təkcə şəriət, bu təkcə hüquq məsələsi deyil, eyni zamanda burada cinayətkar marağı olan qüvvələr var. Məsələn, din Bəli. Kölgəsi altında, din maraqları altında Bəli. Bunu həyata keçirirlər. Bəli. Heç də məqsəd dini qorumaq, dini ritualları qorumaq deyil. Bəli, bəli. Yəni, bu sui-istifadə halları bu çox dəhşətlidir. Yəni, mafiyalara, yəni özlərinin o ideyalarını deyil, özlərinin məqsədlərini həyata keçirmək üçün dindən də, cəmiyyətdən də, xalqdan da sui-istifadə etmək gərəklidir həmin ərəfədə. Və yenə balaca bir məsələn, dində tutalım, məsələn, İslam dinini götürsək, orada qeyd olunub ki, ölüm hökmü var və onu nəzərə almırlar ki, o hansı dövrə şamil olunur və nə üçün şamil olunur. Bəli. Bəlkə də o dövrdə doğrudan da buna ehtiyac var idi. Bəli, bəli. Baxın, amma üstündən görün neçə əsr keçib, hə? Məsələn, o inkişaf yoxdur. Bu inkişafı niyə nəzərə almırlar ki? Demək, onlara o dövrdə qalmaq sərfəlidir. Bəli. Bəli. Bu mafiya qrupları öz planlarını həyata keçirtmək üçün məhz İslamın. Onlar üçün fərqi yoxdur bugün İslamdan bunlar istifadə eləsinlər. Sonra hər hansı bir, məsələn, Xristiyan dinində də nəsə varsa, bəli. Onlara uyğun olan, özlərinə sərf eləyənlədirsə, onu da götürür. Və yaxud da ki, evritdə nəsə var, bəli. Onlar bunu götürürlər və bayağı şəkildə özlərinin istədiyi kimi, olduğu kimi yox, özlərinin istədiyi kimi, arzuladığı kimi həyata keçirirlər və adını da köklüyürlər, öz üzərlərindən götürürlər, ya din üzərində qururlar, ya da cəmiyyət üzərində. İdeoloji istismardır da bu. İdeoloji istismarı bir növdür. Baxmayaraq, biz Avropa Şurasının üzvüyük və bu təşkilata da özü qəbulunanda biz üzərimizə ötəri götürmüşük ki, ölüm hökmünün ləğv olunması, bu, çünki bu təşkilatın üzv olmaq istəyən dövlətlər qarşısında qoyduğu tələblərdən biridir. Amma cəmiyyət görürük ki, zaman-zaman qatı cinayətlər olanda, cəmiyyəti sarsıdan, silkələyən cinayətlər olanda bunu tələb eləyir. Bəlkə də bu insanların bir son çarəsidir ki, yəni bu cür insanlar ləğv olunmalıdır ki, hiddətdən, bəli, bəli. Bir anlıq olur, müəyyən müddət olur, həmişə olmur. Sonradan, məsələn, o insan haqqında tutalım. Dalğa kimi gəlir, keçir. Sonradan həmin insan haqqında fikirləşir. Məsələn, ən hansı qatı cinayətkar haqqında sonradan deyirlər ki, axı bunun müsbət cəhətləri də var idi. Bütün insan axı mənfiliklərlə də olabilməz. 37-ci illərdə elə bizim nə qədər ziyalılarımız, bax, o cür qurban oldular, sonra da bəraət alındılar. Kimisinin ambisiyalarında, öləndən sonra bəraət almaq nə adı var? Məlum oldu ki, onlara böhtan atılıb, onların heç bir günahı yoxdur, sadəcə onlara müəyyən məsələlərin qurbanı olublar və onlara baxmayaraq bəraət verildi, amma o insanlar, dəyərli, ziyalı insanlar artıq həyatlarını itirmişdilər və bu da çox doğrudan da bir, indiyə qədər də bizim tariximizdə çox ürək ağrıdan bir səhifə kimi qalır. Çox təşəkkür eləyirəm. Gəldiniz, cəmiyyətimizi maraqlandıran, çox belə narahat eləyən zaman-zaman, çünki bu mövzuya həmişə qayıdılır, aktual olaraq bu mövzu qalır. Münasibətinizi bildirdiniz, dəyərli fikirlərinizə görə çox təşəkkür edirəm sizə, Mehriban xanım, Asif bəy. Çox təşəkkür eləyirik, çox sağ olun. Yeni verişlərimizdə görüşmək ümidi ilə siz tamaşaçılarınız. Sağ olun. I'm going to go to the next one.